Salam əziz dostlar, mən Vəli Əliyev. Bugün sizinle birlikte mikrobit üzerinde oynayabileceğiniz maraqlı bir döyüş oyunu hazırlayacağız. İlk önce gəlin oyunumuzla tanış olaq, ondan sonra oyunun bloklarını sizinle birlikte yığaq. İlk önce bu gördüğünüz oyunu biz hazırlayırıq. Burada bizim bir gəmimiz var, aşağıda sağa sola gedən bizim gəmidir. Gəmi təbii ki boş dayanmır, lazım olduğu zaman ateş açır. Əgər gəminin açdığı ateş düşmənə dəysə, siz xal qazanırsınız. Əgər ateş açmasanız və düşmən gəlib sizin gəminizə dəysə, bu zamanda oyun bitir. İndi isə gəlin belə bir oyunu yığmaq üçün bizə lazım olan kodları burada ekranda görürsünüz. Bu kodları necə toplamışıq ona baxaq. İlk öncə yeni bir səhifə açırıq. Mən yaşıl ekranda işləməyi xoşlayıram, ona görə ekranımın rəngini dəyişirəm. Hələ ki simulyatoru bağlayaq, ekranda bizim üçün geniş yer qalsın və gəlin ekranı da bir qədər genişləndirək ki rahat işləyə bilək. Bizə ilk öncə Forever Box'u lazım deyil. Forever Box'unu kənarlaşdıraq. İndi biz on start, yəni başlanğıcda nə etməliyik? Özümüzə bir gəmi yaratmalıyıq. Gəmi bizdə dəyişən kimi yaradılır. Ona görə də make a variable və gəmi adında bir dəyişəni sistemə daxil edirəm. OK deyirəm. Gəmi hazırdır. Baxın deyirəm ki set gəmi. Gəmini harda yaratmağı soruşur sizdən. Bu zamanda siz gedirsiniz aşağı hissədən game boxuna. Game boxunda create sprite var. Create sprite harda yaradılacağına qərar verirsiniz. Gəmini yaradacağınız yer üçün mən yenə simulator üzərindən sizə göstərmək istəyirəm. Baxın bu dəqiqə gəmi harda yaradılıb? 2x2 nöqtəsində yaradılıb. Niyə? Çünki bu tərəfdən 0-1-2, yuxarıdan aşağıda 0-1-2. Mən istəyirəm ki bu ya aşağıda yaradılsın küncdə. Ona görə onun koordinatlarından birini 2-dən 0-a dəyişirəm və bu zaman o çıxdı hara? Yuxarı. Deməli buradan aşağı doğru 0 1 2 3 4 imiş. Onda deməli mən onu orada yaratmaq üçün bura neçə verməliyəm? 4 verməliyəm. Və budur. Mənim gəmim mənim istədiyim yerdə aşağıda və ortada yaradılmış oldu. İndi isə davam edirik. Gəmimiz yaradıldı və bir də mənə skor lazımdır. İlkin mərhələdə skor 0 olmalıdır. Burada yazıram ki set skor, fikir verirsinizsə set skor 0. İndi isə mən düymələrimin funksiyalarını verməliyəm. Input yerindən bottom A seçirəm. A düyməsi nə iş görsün deyirəm. Deyirəm ki, əgər bottom A basılsa bu zaman oyun boksuna keçirəm və hərəkət elətdirəcəm mənim hörmətli gəmimi. Bu da gəmi hərəkət eləyəcək. Gəmi nə qədər? Minus 1. Soruşa bilərsiniz ki, niyə minus 1? Gəlin buradan baxaq. Fikir verin. Bu tərəf əgər mənfidirsə, mənfiyə doğru gedirsə, yəni 0, 1, 2, 3, 4 deyə gəlibsə, o zaman mən A düyməsini bastığım zaman bu təbii ki bu tərəfə getməlidir. İndi bunun əksi olaraq mən həmin boksu bir də kopyalayıram, buraya yerləşdirirəm və burada da B düyməsi üçün bunu sadəcə müsbət 1 olaraq dəyişdirirəm. Yəni artıq B-ni bastığım zaman da gəmi geriyə qayıtmalıdır. Gəlin baxaq. Bu da B. Bastıram bu tərəfə gedir. A-nı bastıram bu tərəfə gedir. Gəmimiz hazırdır. İndi isə gəlin ateş funksiyasını işə salaq. Ateş funksiyasını işə salmaq üçün mən yenə bu boksdan istifadə edəcəm. Gəmimiz ateş açmalıdır. Hansı düymələr var bizdə? Aynən B-nin bir yerdə kombinasiyasını istifadə edə bilərik. Deyirik ki aynen B bir yerdə basıldığı zaman mənə yeni dəyişən lazımdır. Baxın, gəmi burada var. Mən yeni bir dəyişən daxil edirəm və adını da qoyuram. Ateş adında bir dəyişən. OK deyirəm. Ateş dəyişənini move eləmirəm. Təbii ki move deyil. Ona görə də bunu qaytarıram bura. Mənə set lazımdır. Yuxarı çıxıram. Baxın, burada set var idi. Yadınızdadırmı? Seti kopyalayıram. Gətirirəm. Qoyuram. Bura. Deməli, set nə olmalıdır burada? Ateş olmalıdır. Ateş hazırdır. Ateş hara, belə deyək, hardan çıxacaq? Fikir verin, burada x-y koordinatları var. Amma mən istəyirəm ki, ateş gəminin olduğu yerdən çıxsın. Ona görə də game boxuna gedib, orada gəminin koordinatları olur. Ümumiyyətlə, nəyinsə koordinatları. Oradan gəminin x və y oxu üzərindəki koordinatlarını seçirəm. Və budur, yerləşdirdim bura. X-a x. Y-ə də təbii ki, burada nə olmalıdır? Y olmalıdır. Gəmimiz artıq nədir? Hazırdır. İndi isə bizə lazımdır ki, bu gəmi bir parlaqlıq əldə etsin. Buna görə də mən gəminin parlaqlığını yenə də game menüsündən dəyişdirəcəm. Burada mənə lazımdır change. Baxın burada.
Gətirirəm bunu, yerləşdirirəm bura. Neyin parlaqlığıdır bu? Ateşin tabii ki parlaqlığıdır. Və buradan brightness seçirəm, yəni parlaqlıq. Köklüyürəm nəyə? 80-ə. Təbii ki, siz bunu başqa qiymətə də köklüyə biləcəksiniz. Bu, LED işığın parlaqlıq səviyyəsidir. İndi isə bu ateş hərəkət etməlidir. Yəni, açıldığı yerdən yuxarı doğru hərəkət edib getməlidir düşmənin üzərinə. Bunu edə bilmək üçün də bizə lazımdır ki, repeat funksiyasını istifadə edək. Yəni, təkrarlasın. Loop hissəsinə geçirsiniz. Repeat funksiyasını götürürsünüz. Repeat'i gətirib yerləşdirirsiniz bura. 4 dəfə təkrar eləyəcək repeat. Niyə 4 dəfə desəniz? Çünki baxın, fikir verin. Aşağıdan 0, 1, 2, 3, 4 dediyiniz zaman artıq cərgənin sonuna çatmış olursunuz. Ona görə də repeat'in sayını 4 olaraq müəyyənləşdirirsiniz. İndi isə gəlin, biz dəyişdirək, ateşin koordinatlarını dəyişdirək. Bunun üçün yenə də game menüsünə keçirik. Burada change fikir verirsinizsə, bunu götürürəm, gətirirəm, yerləşdirirəm repeat boxunun içərisinə. Və buradan ateşin koordinatlarını hansı ox üzərində, təbii ki, yuxarı qalxan ox Y oxudur, bunu bilirsiniz. Y oxu üzərində ateşin koordinatlarını nə qədər dəyişdirirəm? Minus 1. Yəni, hər dəfə bir koordinat azaltdığım zaman o sıfıra doğru gedir, yəni yuxarı doğru qalxır. Və təbii ki, arada da bir pauza lazımdır. Onun üçün də mən basic-ə keçirəm və basic-dən pause götürüb, gətirib yerləşdirirəm bura. İndi isə mənə lazımdır ki, yolda bu ateşin qarşısına nələrsə çıxacaqsa, onlara görə ateşin cavab reaksiyasını tənzimləyim. Buna görə if boxunu götürürəm. Yenə də fikir verin, repeat-in içərisinə yerləşdirirəm. Çünki bu yol boyu onun qarşısına çıxacaqlar haqqında ona öncədən verilən göstərişdir. Deyirəm ki, yol boyu ateşin qarşısına nə çıxa bilər? Təbii ki, düşmən çıxa bilər, eləmi? Ona görə də mən yenə də game box-dan qayıdıram. Game box. Burada özləri yazıb qoyublar. Baxın, fikir verin. Touching, yəni touching, yəni toxunur. Kim? Ateş. Toxunur nəyə? Düşmənə. Deməli, mənim ateşim düşmənə toxunmalıdır. Düşmən hardadır? Düşmən variable idi, yadınıza gəlirsə. Fikir verin. Düşmən bizdə nədir? Yoxdur. Düşmən yeni bir variable-dır. Ona görə mən yeni bir variable yaradıram. Adını da qoyuram nə? Düşmən qoydum adını. OK dedim. Yeni variable-ımız artıq hazırdır. Düşmən variable-ını gətirib buraya yerləşdirəndə error çıxacaq. Niyə? Çünki hələ sistemin düşməndən xəbəri yoxdur. Fikir verirsinizmi? Error oldu. Amma narahat olmayın. Bu error irəlidəki etaplarda düzələcək. İndi isə mən deyirəm ki, əgər ateş düşmənə toxunsa, mənə bal ver. Ona görə də burada change score var. Burada fikir verin. Change score. Aşağı düşürük. Burada bir yerdə tapa bildinizsə, mənə də deyin zəhmət olmasa. Change score. Bəli, tapdım. Change score da gətirirsiniz, yerləşdirirsiniz. Bax, bura. Change score 1. Və indi buradan delete var bizdə yuxarıda. Delete-i götürürsünüz, gətirirsiniz, bura qoyursunuz. Deyirsiniz ki, əgər toxundusa, ateşi silirsən və həmin delete boxundan bir də götürürəm, yerləşdirirəm bura və deyirəm ki, ateşi sildiyin kimi həm də o ateşin deydiyi düşməni də neyin yersən, silərsən. So, bu hissə hazırdır. İndi isə mənə lazımdır ki, bu düşməni təşkil edeyim. Baxın, düşmən yoxdur. Düşmən bilirsiniz ki, oyun boyunca davamlı olaraq üstümüzə gəlməlidir. Ona görə də mən basic-dən düşməni hazırlamaq üçün forever boxunu götürüb yerləşdirirəm bura. Forever blokunun içərisində düşməni yığacam. İlk öncə gəlin variable-ların içindən düşməni təşkil edək. Baxın, düşməni götürdüm, gətirdim, bura qoydum. Düşməni təşkil eləmək üçün create sprint var, bilirsiniz, yəni bunun yerini bilirsiniz. Təbii ki, bunlar error oldu, bunun yuxarıda özünüz fikir verdinizsə, buna görə narahat olmayın. Çünki məndə düşmən haqqında məlumat yoxdur deyə yuxarıdakilərin hamısı error gəlir. İndi isə forever düşmən. Burada nə eləmək lazımdır? Düşmənə yer təyin eləmək lazımdır. Yenə də game boxuna gəlirəm. Düşmən üçün yer seçirəm. Baxın, buradan düşmən üçün yer seçdim. Bir obisi koordinatı 0 verirəm, amma koordinatlardan birini random vermək istəyirəm. Yəni ki, düşmən yuxarıda harada gəldi, peyda ola bilsin. Bunun üçün də riyaziyyat hissəsində siz bilirsiniz ki, pick random adlı bir funksiya var. Həmin pick random bura qoyursunuz. Pick random-un genişliyini 0-4 arasında təşkil edirsiniz. Niyə 0-4 arasında? Çünki fikir verin, 0, 1, 2, 3, 4. Yəni, bu genişlikdə bu düşmən yerləşə bilər deyə siz də o genişliyi 0-4 olaraq tənzimləyirsiniz. Sonra düşmənin yenə də parlaqlığını
təşkil edirik. Biz bunu burada eləmişdik. Bir dəfə ona görə gəlin. Bunu buradan götürək. Bax buradan. Ctrl C deyək buna. Və bunu gətirək aşağı hissədə. Ctrl V eləyək. Harada düşdü? Bura düşüb. Bunu gətiririk aşağı hissəyə. Bir qədər texniki problemlərimiz yaranıb deyəsən. Yoxa çıxdı mı? Deyəsən yoxdur o burada. Brightness bu da. Götürək bunu bir də. Ctrl-C, Ctrl-V. Gətirək bunu aşağıya. Bizə lazım olan yerə. Yerləşdirdik. Bura. Forever Box'un içərisində yerləşdirdik. Belə. Hazırdır. İndi isə parlaqlığını fərqləndirmək istəyirəm. Düşmənin parlaqlığı ateşin parlaqlığından fərqlənməlidir. Ona görə mən onu qoyuram 150. Bu LED lampaları özünüz baxdığınız zaman birinin daha parlaq, birinin az parlaq olduğunu görəcəksiniz. İndi isə mənə pause lazımdır. Bilirsiniz, Basic'in içərisində pause var. Pause'u götürürük, gətiririk, yerləşdiririk bura. Ondan sonra düşmən yaradıldı. İndi düşmən, burada bir şey göstərim sizə. Yaradıldığı zaman bu istiqamətə hərəkət edir. Bunu biz aşağı doğru hərəkət elətdirmək üçün düşməni öncə döndərməliyik. Döndərmək üçün Gamebox'un içərisinə gəlirsiniz. Burada fikir verin. Baxın, burada var. Turn right or left deyə yazılır. Sağa və ya sola döndər deyə. Bu zaman biz deyirik ki, düşməni döndərərsən 90 dərəcə sağa. Bu da düşməni seçirəm. Right seçirəm və 45-i dəyişdirirəm. 90-la əvəz edirəm. Düşmən yaradıldı və 90 dərəcə sağa çevrildi və düz üstümüzə gələcək. Necə gələcək? Təbii ki, loopla gələcək. Buradan repeat-i götürürəm. Repeat funksiyasını qoyuram. Bura yenə də 4 qoyuram. Çünki bilirsiniz, bizim meydanın uzunluğu belə deyək 4-dür. Ona görə 4-lə işləyirik. İndi isə düşmənə hərəkət verməliyəm. Gameboxunda bunun üçün bizim move əmrimiz var. Bu move əmrini götürüb yerləşdirirəm bura. Deyirəm ki, düşmən hər dəfə bir addım atacaq. Arada da bir pause olacaq təbii ki. Pause-u buradan da kopyalayıb gətirə bilərik. Fikir versizsə buradan yerləşdirdik. Bunu da düşmən olaraq dedik. Və arada fasiləni biraz çox qoyuram. Yəni düşmən yavaş-yavaş gəlsin ki, siz çatdırıb onu vura biləsiniz. İndi isə az öncə etdiyimiz kimi düşmənin yoluna çıxa biləcək maniyələri biz özümüz burada göstərməliyik. Və düşmənin yoluna nə çıxa bilər? Düşmənin yoluna bizim gəmi çıxa bilər. Yəni biz onu vurmasaq, o gəlib aşağıda bizim gəmiyə nə edə bilər? Toxuna bilər. Ona görə də mən buradan, baxın, belə bir boks var. Bunu buraya yerləşdirirəm. Əgər deyirəm ki, düşmən gəlib, variable-da mənim gəmimə toxunsa, bu zaman nə baş verər? Düşmən sizin gəminizə toxunsa nə baş verər? Təbii ki, game over olar. Ona görə də biz gəlirik bura. Aşağıda game over var. Bunu seçirik, qoyuruq bura. Fikir verirsinizmi? Loop-un yolundakı hər şeyi biz nəzərə aldıq. İndi isə aşağı doğru gedirik və düşmənin kənara çatdığını fərz edirik. Bunun üçün də yenə də if boxlarının içərisindən bir dənə if box'u götürürük. Baxın, loop'dan kənara yerləşdirirəm. Fikir verirsinizmi? Yəni, dövrədən kənara. Dövrədən kənara yerləşdirirəm və fərz edirəm ki, bu gəlib kənara dəyib. Burada fikir verin, yazır ki, nəsə gəlib kənara dəysə. Nə gəlib kənara dəyə bilər? Düşmən. Gəlib çıxsa kənara, bu zaman nə baş versin? Delete düşmən olsun. Bu zaman da game bölməsinə gəlirəm. Burada delete var idi. Bilirsiniz bunun yerini. Delete. Burada nə? Düşmən. Düşmən silinsin, geçsin. Bu şəkildə kodumuzu yazdıq. İndi gəlin kodu yoxlayaq. Ola bilər ki, biz nədəsə diqqətsizliyə yol vermişik. Görək oyunumuz işləyir mi ya yox? Bəli, oyun işləyir. İlk baxışdan bizi məğlub eləmiş hesab olunurlar. Sağa sola gedə bilirik. Ateş aça bilirik mi? Nə, ateşə də baxaq. Bəli, ateş də açırıq. Gəlin görək düşməni vurmaq. Bəli, vurmaq da mümkündür. Amma bir problem var. Fikir verirsiniz mi? Burada nə problem var? Mənim açdığım ateşlər yuxarıda qalır. Biz deməli bu problemi nə etməliyik? Həll etməliyik. Bu problemi də həll edə bilmək üçün mən nə etməliyəm? Ateşi sildirməliyəm. Ateşi necə sildirməliyəm? Burada fikir verirsinizsə, mən yazmışam ki, delete ateş, delete düşmən. İndi burada, bax bu hissəsində bunun
Bir əlavə boks yerleştirmeliyim. If boksu. Bax, bura getireceğim. Bu hansı hissedir? Bu bizim ateş hissedir. Yani aynen beyni bir yerde basanda ateş açırdı mı? Burada bir if boksu yerleştirmeliyim. İndi həmin if boksunu götürürəm. Logic boksundan if'i götürürəm. Getirirəm, yerleştirirəm. Baxın, tam loop'un çölünə. Loop'un çöl hissəsinə. Loop'dan çıxsaq, bir değiştirelim yerini. Bir dəqiqə biz bunu çəkək aşağı. Forever çəkdik aşağı. Bəli, bunu if'i loop'dan sonraya salıram. Və deyirəm ki, birdən indi if'in tersinde bir funksiya var. O mənə lazım olacaq. Bax, burada müqayisə aparmaq istəyirəm. Bəli. Deyir, ateşin koordinatları haradaydı? Ateşin koordinatları game box'un içindeydi. Yadınıza gəlirsə. Ateşin koordinatları. Bak, burada tapdım. Deyirəm ki, əgər ateşin y oxu üzerindeki koordinatı kiçik bərabər olsa, fikir verin, kiçik bərabər olsa sıfırdan, bu zaman ateşi yox elə. Fikir verin, öz errorumuzu özümüz düzeldirik. Bu zaman deyirsiniz ki, delete nə? Ateşin koordinatları çatsa, ateşi sil. Sistem bunları götürdü, yerine koydu ve biz oyunumuzu bir de oynayaq. Görək, her şey qaydasındadır mı? Böyüttük, baxırıq bura. Oyun tezden başladı, biz sağa sola gedirik, ateş açırıq. Açdığımız ateşler orada ilişib kalmır, fikir verirsinizsə. Görək, düşmən də vura bilsək, deməli, her şey əladır. Bəli, bu da düşmən və biz onu vura bilirik. Kən görək, düşmən bizi vursa nə olacaq? Keçək. Bəli, düşmən bizi vuranda da oyun bitəcək. Bu qədər sadə belə bir koddur. Bu kodun yığılmasını videoda yan olarak gördük. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video çağlarda görüşərik. Hələlik.